Beyçim tahtalara düzüp her bir ölkeye aparırlar. Orada beni kızlara töhfe verirler. Bütün bağ ve bahçanı benim etrim bürüyüm. Bu mənasız danışıqlar, bu çarzular nədir? Rəngi qalsa, mənim meyvəmin, çiçəyimin rəngi hamıdan əladır. Tərifləyib bir şey varsa, o da mənim turşa şirinliyimdir. Mən özümü tərifləyib deyirəm ki, narınc ilə turunc nökərim, alma ilə heyva isə qulluqçularımdır. Bəsdir təriflədiniz özünüzü. Siz bunlara layiq deyilsiniz. Amma mən bütün Ərəbistan və bu kimi ölkələr məşhuram. Məni Misir və Şam ölkələrindən sovqat aparırlar. Məni o qədər bəyənirlər ki, min bir ad ilə tanıdırlar. Bu meyvələr necə özünlə razı? Necə doğradılar? Ey insanlar! Onu bilin ki, ruhalıq elə cüzlü bir zəhərdir ki, insanın ürəyindəki bütün yaxşılıqları yox edir. Çalışın, ruhalıqdan və təkəbbürdən uzaq olun. İndi isə gəlin, Nazlı'nın ifasında Xəzərin mahnısını dinləyəcəm. Mən də onları bildirsəm bilərəm. Ax, mən bu orqanizm mərkəzində var idi oraya.
Mən danışmadıkça siz laf ara deyirsiniz ha. Tənəffüs olmasa həyat olar, mənsiz heç nəsiniz. Mən olmasam qida maddələrini, oksigeni hüceyrələrə kim aparacaq? Oradan zəhərli maddələri, karbon qazını, ifrazat orqanlarına kim daşıyacaq? Mənsiz, heç kimsiz. Mən Ramazan ayında işləyirəm, siz isə dincəlirsiniz. Mən hipofizəm, bütün vəzlərin şahıyam. Ona görə də bütün vəzlər adından danışıram. Mən və qardaşlarım olmazsa böyümə, inkişaf, daha nələr nələr necə tənzimlənəcək? Bu zaman beyin gəlir və komanda verir. Mühəndislər, fələr, ağza, salam orqanlar. Salam. Sonra bir orqanların adını çəkir. Ağız, göz, mədə, qaraciyər, ağciyər, ürək, vəzlər. Orqanlar üzünü beyinə tutur. Telefonunu açıq saxla. Hə, nə oldu? Bayaqdan söhürsünüz. Mən olmasam sizə komandanı kim verəcək, hə? Bu zaman sahib səhnəyə gəlir. Ey orqanlar, siz özünüz döyməyin. Mən sizin birgə işiniz sayəsində yaşayıram. Siz mənə ayrılıqda deyil, birlikdə lazımsınız. Halk formunun əlində ətraf mühkün münasibət özünü aydın şəkildə göstərir. Göyərçin ala baxsa, yuvası gəldi taxta. Görüm onu kim vursa, qan qussun laxta laxta. Çeşmələr bulanıb qaynaşan zaman, heç kimsə əyni biçməz ondan. Bilməyi bir adam içək dəgər, onu öldürərdi sudaki zəhər. Gün gəlib batanda, gündüz şərə çatanda. Ofçu, əli qurusun, maralı ox atanda. Ağac babanın öz sadiqliyini meyvəsi ilə, insan isə əməlləri ilə bildirir. Allahı tanımaq insan olmaq, insan olmaq isə ətraf mühitdə insanlara qayğı və məhbətdir. Təbiət öz borcunu qaytardığı kimi insanlar da öz borclarını qaytarmağa bacarmalıdırlar. İnsanlar qrup yaratmaqdan başqa, öz yaratıqlarını qorumağa bacarmalıdırlar. Sonda isə Cəlil Muradın insanında bütün insanlar ürəyinə keçənlər deyək. Mən istəyirəm ki, dalğalar küşləsin, qalsın, sahildəki qayalara çıxsın, amma təmiz sulanır. Mən istəyirəm ki, leysanlar yaxsın, xəzri, gilavar əssin, torpaq suyları yolsun ki, yazlı otlar göyərsin, amma həyat verəcək, qalınsın. Bunun üçün təbiəti qorumalı, əlimizdən gələni etməliyik ki, ana təbiətlə bunun əvəzini bizə qatmaq qarşısın.
uşaqlar, salamıyla bir daha hamınızı gözəl bir tədbirin şahidi olduq. Tədbir başlayan kimi gözəl aparıcılarımız elan elədilər ki, Bakı Şəhər üzrə Təhsil İdarəsinin keçirdiyi layihələrdən, tədbirlərdən biri də təhsili dəyərə çevirə etdiyimizi altında. Ekoloji aylıqlar çərçivəsində keçirilən sağlam həyat tədbiridir bu günlər. Onunla əlaqəli keçirilən tədbirlər silsiləsindən biridir. Tədbirin bütün gedişi zamanında nəyə söykənirsə söykənsin mahiyyətində, ekologiyanın bağlılığında yəqin fikir verilir. Təbiət həyatdır. Yaşayış, bütün canlılar hamısı təbiətdən asılıdır. Əgər təbiət məhv olarsa, canlı həyatın məhv olması deməkdir. Bugünləri bizim çox gözəl biologiya, kimya müəllimlərimiz, əsasən biologiya müəllimləridir, Mədəniyyət Rəncəminə müəllimin rəhbərliyi ilə, təşkilatçılığı ilə keçirilən silsilə tədbirlərdən, bu tədbirlərin niyə qədər bir neçə məkanlarda, müxtəlif yerlərdə, auditoriyada, kənarda, məktəb ərazisində və eyni zamanda bu günləri zalda keçirildi. Həmin silsilə tədbirlərin yekun adlandırmaq olar bəncə. Yox, hələ davam edəcəkdir. Yekun tədbir. Çox yüksək səviyyədə tədbir hazırlanmışdı. Tədbirdə bizim onsuz da indiyə qədər əlavsız son illərdə çox yüksək səviyyəli tədbirlərimiz keçirilir. Yenə də həmin yüksək səviyyəli tədbirlərdən biri bugün şahidi oldu. İstər-istər, istəməz auditoriyada oturan şahidlərimizə tamaşa edəndə tədbir haqqında anlayışı, görsən də görməsən də bir anlayışı təsəvvür eləmək olar. Aparıcılarımız da, iştirakçılarımız da, rəqs oynayanlarımız da bir sözlə hamısı. Bizim hali yoxlayan qızımız da, yəni mən bir-bir adlarını çəkmək istəmirəm, patlatmaq istəmirəm. Çox gözəl ifalar göstərdilər. Hamınıza təşəkkürümü bildirirəm. Bir daha təbrik edirəm. Və siz müəllimlər, Mədəniyyət müəllim, Cəmilə müəllim, daha hansı müəllimləri sizlər işləri olursa, burada olanların bir xanım müəllimi sinirəydi, görürəm. Səhvə müəllim sinirə olub olmayıqdır. Yəni, kimi sağlığı çəkmək üzrə hesab edəsin, hamınıza minnətdarlığımı bildirəm. Arzu edək ki, sizin çəkdiyiniz zəhmət, ölkə və təhsil və rəhmin müsabiqəsində heç olmasa, heç olmasa müəyyən bir yerindən verilsin. Sağ olun, təşəkkür edirəm. Hazırladıklarına göre Mətanət və Cəmilə müəlliməyə səhnəyə dəvət edirik və onların dürək sözlərini işləyirik. İştirak edən, bizə kömək edən, müəllimlər, Aykü müəllimə, iştirakçı uşaqlar, hamınıza təşəkkürümü bildirirəm. Gülşən müəllimə, çox sağ olun. Uşaqlar, arzulayıram ki, bundan sonra bütün tədbirlərimiz silsilə olsun. Hamısında da siz öz istedadlarınızı göstərəsiniz. Əziz şagirdlər, bu tədbirdə əsas məqsəd o idi ki, siz özünüzdə bir ətraf mühitə qarşı münasibətinizi bildirəsiniz. Zeyb otaqlarını təmiz saxlayın, məktəbinizi təmiz saxlayın. Yəqin ki, bu tədbirdə nəticə olacaq və iştirak edən bütün şagirdlərə, müəllimlərə salı deyirik. Və biz müəllimlərdə belə hiss yarandı ki, siz belə tədbirləri istəyirsiniz. Yəqin ki, aparıcı olan, hər şeyə görə saxlayın. Uşaqlar, Thank you.
şüphe.